Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Konstitusiya Məhkəməsi Beynəlxalq Cinayət Məhkəməsi haqqında Roma statutunda təsbit olunmuş öhdəlikləri Konstitusiyaya uyğun hesab edib. Oxu24.com APA-ya istinadən xəbər verir ki, bu barədə Ermənistan Konstitusiya Məhkəməsinin qərarında bildirilib. Qeyd edək ki, Beynəlxalq Cinayət Məhkəməsi Rusiya Prezidenti Vladimir Putinin həbs edilməsi barədə order çıxarıb. Beynəlxalq Cinayət Məhkəməsinin qərarına əsasən Putin məhkəmənin qərarını tanıyan ölkələrin ərazisində olan zaman həbs olunmalıdır. Rəsmi Moskova Beynəlxalq Cinayət Məhkəməsinin məlum qərarını tanımadığını, bu qərarın Rusiya Federasiyası üçün əhmiyyətsiz olduğunu açıqlayıb. Ermənistan Konstitusiya Məhkəməsinin məlum qərarında anlaşılan odur ki, Rusiya Federasiyasının prezidenti Vladimir Putin Ermənistana səfər edəcəyi təqdirdə həbs oluna və haqqa tribunalına verilə bilər.